Məsələ ondan ibarətdir ki, Avropa ölkələrini biz birləşdirməyək bir istiqamətdə. Əsas ölkələrdən gedir söhbət. Mənim fikrimcə ki, Almaniyanın siyasəti Fransanın siyasətindən fərqlidir bu məsələdə. Almaniya bugün deyək ki, Rusiya Federasiyasının iqtisadi əməkdaşlığın qurulmasının tərəfdarıdır. Belə açıq bildirək də, kullarlarda gedən müzakirələr daxilində olan ən böyük problemi elə Fransa hökumətindən bundan ibarətdir. Üzr istəyirəm, nəyə görə? Çünki bu müharibədən ən çox itirən Almaniya oldu. Bəli. Onun artan iqtisadiyyatı var idi və Rusiyadan gələn enerji dalğalarının qarşısı alındı deyə o qaldı əli yalın. Bəli. Sonra başqa bir məqamı da qeyd edək. Driscoll'ın deyək ki, Randy George'la deyək ki, səfərini qeyd edək Kiyevə, deyək ki, hərbi qüvvələrin rəhbəri Amerika Birləşmiş Ştatlarının Kiyevə, ondan sonra digər Avropa ölkələrinə və o hərbi qüvvələrin, donanmaların, digər hərbi dəstəyin göstərilməsinin davamını aparılacağını göstərdi. Mənim fikrimcə, indi Samir müəllim burada bir qeyd elədi ki, Avropasız qərar olmayacaq. Mənim fikrimcə, Avropasız qərar tam şəkildə mümkündür. Bir məqamı deyim ki, 90-cı illərdə Azərbaycanlı sadəcə 2-ci Qarabağ müharibəsində yox, 1-ci Qarabağ müharibəsində də bu məsələni biz gördük ki, Avropa ölkələri Azərbaycana səfər edə, humanitar dəstək adı ilə, beynəlxalq təşkilatlar adı ilə burada sui-istifadə halları baş verirdi. Və Ulu Öndər Heydər Əliyev dediyimiz kimi Azərbaycana qayıdandan sonra bunlar dayandırıldı. Bu real vəziyyətdir. Biz bunu açıq danışmalıyıq. Həmin müqavilələrdə, hansı ki, qeyri-bərabər müqavilələrin qol çəkilməsi planlaşdırılırdı Azərbaycanın. Və bu günlərdə biz qeyd etməliyik ki, Ukrayna həmin vəziyyətdədir. Ukraynada fərqi yoxdur, Zelenski oldu, kim oldu, o adam idarə etməyəcək ölkəni. Onun arxasınca duran digər qüvvələr var ki, hansı ki, iqtisadi məsələlərdir. Oliqarxlardır, siyasi qüvvələrdir, Amerika sayağı, Rus tərəfdaşı olanlar var ki, Rusiya Federasiyası tərəfdaşı olan siyasi qüvvələr də var bugünə kimi. Məsələ ondan ibarətdir ki, iqtisadi resurslara kim əl çatacaq? Fərqi yoxdur, Amerika Birləşmiş Ştatları Rusiya vasitəsilə həmin resurslara əli çatacaq. Yoxsa ki, Ukrayna vasitəsilə. Məsələ ondan ibarət, ancaq Amerika Birləşmiş Ştatlarının Ukraynada olan resurslara əli çatacaq. Geci-tezi bu olacaq. Onun ki, müqaviləsi var və həmin Alyaskada da görüşlər, müzakirələrində elə bu məsələlər öz əksini tapırdır. Və onun nəticəsi də var yeri gəlmiş ki, Alyaskanın. Sadəcə o dediyimiz kimi müqaviləyə qol çəkilmək, gətirmək. Bugün Zelenski ona qol çəksə, o müqaviləyə Zelenski öz dediyimiz kimi siyasi fəaliyyətini stop deyir və avtomatik olaraq onun hətta ki, azadlıqdan məhrum edilməsinə kimi gətirilə bilər. Onun siyasi fəaliyyəti Ukraynada. Ona görə bugün biz danışanda Ukraynanın gələcəyi danışırıqsa, artıq Samir müəllim bir məqamı düz dedi, müharibənin davam etməsi Çinə xeyri var. Ancaq ikinci tərəfdən də Çinin də tərəfdaşıdır ki, bu müharibə nə qədər davam edəcək, davamlı şəkildə. Bunun nəticəsi nə olacaq? Rusiya Federasiyası bugün güclü ölkə kimi lazımdırmı Avropaya və dediyimiz ki, Amerika Birləşmiş Ştatları? Bəli. Rusiya Federasiyasının ilə dağılması gəlin belə açıq danışaqda anarxiya gətirə bilən amillərdən biridir. Tataristan, Başkortistan, Yakutiya, neçə dənə ölkə orada bölünə bilər? Yox, bu biraz fikirlənilmiş bir fikirdir ki, Rusiya dağılmaq üzrədir və s. Yəni, bunlar hamısı xülyalar. Ancaq ki, silahlı qüvvələrə, Ukrayna silahlı qüvvələrinin tarazlığın gətirilməsi ancaq aktualdır. Mən sadəcə bir rəqəmi yenə yada salmaq istəyirəm. Rusiya Federasiyasının hərbi büdcəsi 145 milyard dollardırsa bu illərdə Ukraynanın öz şəxsi büdcəsi 7 milyard, ancaq çatdırıldı xarici ölkələrində 120 milyard dollara qədər. Bu elə-belə rəqəm deyil, milyardlardan söhbət gedir. Növbəti illərdə hansı proseslər gedəcək ki, Ukraynanın deyək ki, 24-də büdcəsi 60 milyard etsə, 2 dəfə artıma gətirdi. Ona görə də biz bunu müzakirə edəndə nəticəni qeyd etməliyik ki, Azərbaycana hansı təsirlər edəcək, iqtisadi məsələlərdən. Əlbəttə.